Türkiye'nin diğer büyük şehri İzmir'de seçki sonrası nelerin yaşandığı hakkında ise məlumatları əməkdaşımız Mahmud Rövşanoğlu bizlere çatıracak. Salam Mahmud, hazırda İzmir'de bu hava necədir, neleri müşahidə etmişsən? Buyur, ətrafı sənin işlik. Hər vaxtınız xeyir olsun Röya. İzmir'den sizi salamlayırıq. 28 may tarixi ötən gün İzmir'de de yadda qalan oldu. Bütövlükdə Türkiye tarixi üçün olduqca əlamətdar bir gün yaşandı. Ötən gün Azərbaycanda 28 may Respublika günü, Türkiye'de isə Türkiye'nin 13. prezidenti Recep Tayyip Erdoğan'ın növbəti 5 il Türkiye prezidenti postuna seçilmesiyle əlamətdar oldu ve artık bu seçimin Türkiye'nin bütün xalqının bir qələbəsi olarak qeyd olunur ve İzmir'de de bu qələbə, bu coşku hiss olunmaqdadır. Türkiye bu il 100 illiyini qeyd edir ve növbəti 100 ilə Türkiye hazır ki Cumhur İttifaqının namizədi Recep Tayyip Erdoğan'la yeni seçilen Türkiye'nin 13. prezidenti ilə qədəm qoyur ve artık bu əsiri, növbəti 100 il əsirini Türkiye, Türk əsiri olarak da adlandırırlar. Bütün Türk dünyasının eyni zamanda bir qələbəsi olarak əlamətdar hal kimi qiymətləndirilir. Qeyd edim ki, İzmir'də biz ötən gün İzmir'in mərkəzində, Konak bölgəsində, Anadolu Atatürk Liseyində seçki prosesini izlədik. Bu bölgədə müxalif partiyanın namizədi səs çoxluğu qazansa da bütövlükdə səs vermənin gedişatına o qədər də nəticələrə o qədər də ciddi təsir göstərmədi və məlum olduğu kimi Ədalət və İnkişaf Partiyasının sədri Recep Tayyip Erdoğan səs çoxluğu qazandı. Hər hansı bir bunun nəticəsində İzmirdə bir qarşıdurma və yaxud münaqişə, ixtişaşlar baş vermədi, bunu müşahidə etmədik. Əksinə, akşam saat 9 radələrində artıq səs vermənin nəticələri hesablandıqdan sonra, yəni artıq məlum olduqdan sonra nəticələr, insanlar küçələrə axışmağa başladı və əsasən AK Parti rayon təşkilat binasının önünə getdilər. Biz də dünən akşam saatlarından etibarən oradaydıq və orada AK Parti təşkilatı tərəfindən konsert proqramı təşkil olundu, ateş və şanlıq oldu. Orada eyni zamanda AK Parti rəsmiləri çıxış etdilər və insanlar bütövlükdə AK Parti'nin qarşısında küçələrdə axışaraq, əllərində bayraq, dillərində şuarlar, böyük coşku ilə bu qələbəni qeyd etdilər.